Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Siz Lizer televiziyasında Jazz Time verilişinə baxırsınız. Bu dəfə mən Tofiq Həsənsoyun qonağı Azərbaycan caz musiqisində seçilən bas gitaraçılardan biri. Uzun müddət Rafiq Babayevlə çalışmış və eyni zamanda mahnı teatrında fəaliyyət göstərmiş bas gitaraçı bugün də yaşayan Rauf Sultanovdur. Rauf Sultanovla biz ötən il verilişimizi, radio verilişimizi hazırlamışdıq və bu il sizə həmin verilişin televiziya versiyasını təqdim edəcəyik. Rauf müəllimlə ünsiyyətlə biz onun Rafiq Babayevlə olan xatirələrini yada saldıq. O, Rafiq Babayevlə olan yaradıcılıq əlaqələrindən danışdı. Eyni zamanda ümumilikdə Azərbaycan caz mühiti barəsində olan söhbətlərini bizimlə bölüşdü və həmin maraqlı radio verilişi indi sizə təqdim edəcəyik. Eyni zamanda Rauf Sultanovun da iştirak etdiyi bəzi kompozisiyaları sizə təqdim edəcək. Onun stilistikasında Jaco Pastorius sayağı, sürət, temp və özünə məxsusluq var. Bütün bunlar haqqında bu verilişimizdə xəbər tutacaqsınız. Xeyirli izləmələr. Görüşdük, nə çətin, ayrıldıq, ayrıldıq, nə asan. Hardasın, həyatın, varmısan, varmısan, yoxmusan. Mən səni gizlədim, günah tək gizlədim, gizlədim. Hər səhər, hər axşam, hər gündüz, hər gecə gözlədim. Əlvida o günlər, ulduzlu gecələr, əlvida. Ömründə nə qaldı, nə qaldı vəfasız dünyada. Əlvida, o günlər, ulduzlu gecələr, əlvida. Ömründə nə qaldı, nə qaldı vəfasız dünyada. Görüşdük, nə çətin ayrıldıq, ayrıldıq nə asan. Hardasan həyatın, varmısan, varmısan, yoxmusan. Mən səni izlədim, günah tək gizlədim, gizlədim. Hər səhər, hər axşam, hər gündüz, hər gecə gözlədim. Əlvida o günlər, ulduzlu gecələr, əlvida. Ömrümdən nə qaldı, nə qaldı, nə qaldı vəfasız dünyada. Rauf müəllim, söhbətlərimizin gedişində siz bildirdiniz artıq, yəni Rəşid Beybudov adına mahnı teatrından sizin o həmin kollektivə Rafiq Babayev tərəfindən dəvət olunmağınız, işləməyiniz və ardınca bildiyimə görə müəyyən müddət, yəni həmin kollektivdən ayrılırsınız, Rafiq müəllim də ayrılır, sonradan siz qayıtmısınız. Yəni o prosesləri biraz dolğun danışardınız, bizə necə alınır və sonrakı fəaliyyət necə davam edir? Rafiq Rəşidlə xeyli müddət bir yerdə çalışırdılar. Yəni rəqabətləri də çox yaxşı formada idi. Yəni bütün mahnıları Rafiq anajman edirdi. Rəşidin bütün o zəngin yəni o repertuarı ancaq Rafiq Babayev o belə yüksəltmişdi. Onun xətti tamamilə düzdür. Bütün məsləhət formalarında da Rəşid Rafiqlə məsləhət eləyirdi. Yəni Rafiq hesablaşırdı. Mütləq. Yəni başqa cür ola da bilməzdi. Çünki Rafiq hər tərəfli zövqlü bir insan şəxsiyyət idi. Elə oldu ki, Rafiq özü ayrı qrup yaratmaq düşüncəsində fikrinə gəldi. O fikir əvvəllər də onda var idi. Amma möhül imkan elə gətirdi ki, o çıxdı Rəşidin ansamblından çıxıb və bizim musiqiçiləri özünə cəlb elədi ki, biz bir yerdə çalacaq sıx caz üslubunda. Bu neçənci il idi? 84, 5-ci il əgər səhvim yoxsa.
85. Çox güman ki elə həmin ildir, çünki belə bir veriliş var, caz və monoloq, siz orada çalışırsınız. Bəli, Tofiq Quliyev aparırsınız. Tamam bilə. Onda biz Moskvaya, festivallara, Gürcistana, Ukraynaya, çox o vaxt Sovet böyük şəhərlərə gastrolara, caz festivallara gedirdik. Və çox zəngin qəbul olunurduq. Yəni Rafiqin qrupu ayrı-ayrı da tanınırdı. Kimlər idi o qrupda? Qrupda значит, Cəmil Əmirov, Gennadi Stepanichi, Tofiq Cabbarov, Ələsgər Abbasov və Pərviz Ədib. Əgər yadındadırsa, Ədib Almaniyadındır, indi bu iki gündə Zərbat əlində, üç dənə və Mişa adında bir belə zərbişi var idi. O dövrə kimi, ailəm qarışmayana kimi. Anladım sizi. Yəni, belə başa düşürəm, yəni, perkussiya və zərb alətləri daha çox geniş olub. Yəni, Tofiq müəllim orada, Mişa dediniz, Pərviz. Pərviz yeri gəlmişkən Almaniyadadır, biz onunla əlaqə saxladıq. O bildirdi ki, yəni zəng vasitəsilə deyil, Bakıya yayda gələndə mütləq gəlir Rafiq. Rafiq çox istəyir, çox istəyərdi ki, qardaşım Ramin, yəqin çoxsu da tanıyırsınız zərb alətlərində. O da çox istəyirdi ki, o da qrupda olsun, amma Ramin solaxaydı. Bu da baravanı çalmaqda solaxaydı. Ona görə təsir göstərirdi. Yəni o yaramırdı o səhnədə o peristanovkalar ki, kong çalan otura baraban çalar, sonra baraban çalan keçər konga, zərblərə. Rafiq Babayev qəbul eləmirdi. Alınmurdu ki, bu stol, gərək barabanları yerlərində qurmaq, bu da bir vaxt tələb eləyirdi, ona heç şirə mümkün deyildi. Ona görə Ramini qrupa götürə bilmirdi. Bunu yaxşı, biraz gülməlidir, amma belə şey olmuşdu. Ramindəki çox zəngin zərb alətlərində, çox zəngin musiqi. Yeri gəlmişkən, yəni hörmətli cəsvələr üç qardaşdan söhbət gedir. Rauf müəllim, Sultanov. Rayin Məlakədir, sözü yox. Tanıdığınız, yəni hamının tanıdığı saksafonçu və eyni zamanda sizin daha bir üçüncü qardaşınız. Səfiyyət müəllim, böyük sizsiniz, elə? Böyük mənim. Rauf müəllim, o alətləri hardan alır? Yəni dövlət hesabını alır. Mən bilirəm ki, Rafiq Babayevin studiyasında yaxşı alətləri var. Yəni, alətlərdən də başa çıxan insan idi. Bilirdi, hansı modeldir, hansı modeldir, hansı yeni səslər gəlir gündəmə. Yəni, bu tamamilə, o vaxtı proqres, sintezatorlarda çox böyük proqreslər var. Yəni, Rafiq səsə görə səs qabiliyyəti çox yüksək səviyyədə idi. Rafiq müəllim, Farizə Babayeva burada olarkən Rafiq Babayevin vaxtı ilə Amerikada, demək Karib dənizinin sahillərində bir qastrolda olduğunu deyib. Siz orada olmuşsunuz mu? Yox, yox, siz olmamışsınız. Məndən qabaq idi. Ay, sizdən qabaq. 76-77-də. Yəni hətta bilirəm ki, o dövrdə o Rəşid Bəbəlanın teatrda işləyirmiş, amma Moskvadan gələn xüsusi, yəni əmrlə ki, bunlar getməlidirlər, orada işləməlidirlər. Artıq Rəşid Bəbəlov heç də ziyə bilməyib. Yəni qabağı kəsə bilməyib. Başqa cür oldu. Necə olub? Yəni Rəşid onda müalicəyə getmişdi Moskvaya. Kremlovski bolnitsədə müalicə alırdı. Hər ildə bir dəfə ora gedir. Yəni bir deputat kimi, bir xalq artisti kimi. Yəni bunu o vaxtı da elə oldu ki, Rəşid bir neçə müddət qalmalı idi Moskvada. Rafi də kontakta girib o insanlarla ki, və 6 aylıq amerikanski həmin o payıskanı Kurgasvetka deyirlər. Paraxoddan Odessa-dan yola düşmüşdülər. Bu dəqiqdir informasiya, mən də bilirəm. Bəlkə Mübariz Ağayev olub orada deyəsən. Mübariz, Sergey Krasinski, yəni Xadicə Abbasova vokalda, Tofiq Şabanov, bir bütün qrup yəni. Məndən qabaq olan bir şeydir. Və bu teplokotda hansındakı bunlar işləyirdi, Zatona düşüb. New Orleans-da cazın vətəni sayılan bir yerdə Karabül gedib remonta, Zaton deyirlər belə. Və bunlar Yeni Orleans-da qalmalı? Bunlar da qalbar öz maaşlarını aldılar, qalbar New Orleans-da, cazın vətənində. Nə qədər müddət qalıb? Xeyli vaxtı, bir neçə ay orada qalıblar. Özlə Rafiq həmişə məsələdi ki, Tofiq Şabanın dalınca amerikanlılar qaçırdılar ki, bu nə musiqiçidir ki, onun adı yada düşmür, Tofiq Şabanov. Onun gözəl sənətçiydi, oradan da saksafonda təkrar olunmaz bir sənəti var idi. Deyir, amerikanlılar düşmüşdülər, bu Azərbaycan, haradan siz bunu bilirsiniz? Bu caz musiqi, Rafiq müəllim, siz haradan bu qarmoniları, akordları, bluzu haradan bilirsiniz? Axı, biz sizin muğamınızda heç məlumatımız yoxdur. Thank you.
Rauf mənim, demək, digər məqamlar, yəni siz bayaq musiqi səslənərkən dediniz ki, taliyə ilə gətirib ki, hətta qonşu da olmuşsunuz onunla. Bu təsadüfən oldu, yoxsa necə yəni baş verdi? Yəni əvvəlcədən belə olmuşdu, yoxsa sonradan köçü bura? Yəqin belə yazılmışdı, belə deyək. Yəni Rafiq təzə ev aldı, qabaqda Əzəslanovda yaşayırdı, yəni bilirdiniz yəni. Çoxsu da bilir ki, əvvəl Bakıda, Bakı şəhərində Əzəslanov küçəsində yaşayırdı. Sonra buna ev alanda bu köçdü Gənclik rayonuna. Elə oldu ki, biz binamız yan-bayan elə küçdü. Yəni o vaxt hələ işləmirdiniz? Yox, bir işləyirdik. Biz çalışırdıq bir yerdə. Özü də mənə dedi ki, Rauf, necə olan şeydir ki belə? Yəqin bu qismətimiz. Yəni siz dediniz ki, burada yer var. Yəni yox, yəni birdən gəldi və birdən bildiniz ki, köçüb düz yanınıza. Elə bir müddətdə oldu. Mən ev almaqla, o da ora ev köçməyə elə bir müddətə düşdü. Və biz olduq qonşu. Və ondan sonra bizə ayırmaq olardımı? Yox, da çox şeylər yada gəlir. Hamısını demək olmur, amma deyim ki, Rafiq Dordan da legend onu təkrar elədi. Çox zəngin bir şəxsiyyət idi. Tamamilə bu. Belədir. Yəni başqa cürlə heç təsəvvür eləmirəm. Rafiqin yox həyatdan köçməyi bizə hamımızı çox çətin vəziyyətdə, çox peşman vəziyyətə qoydu. Amma ürəyimizdə yaşayır. O təbii ki, o necə deyim, siz onunla canlı ünsiyyətdə olmusunuz, işləmisiniz, sizin xatirələriniz 15, və onun 16, sizə təsiri başqadır. 16 il az müddətdə ölür. Yəni o çox uzun müddət yaşayıb Beybudovla işləyir. Biz bunu haqqında deyirik. Yəni mən həmişə bu sualı Fazilə xanıma da verdim, sizə də verməsin. Yəni nə dərəcədə Rəşid Beybudov onun caz fəaliyyətinə belə deyək, mane olur? Qısqanırdı mı? Var idi belə. Bəli, bəli. Qısqanırdı. Hindistanda da yaxşı yadına düşür, qastrolda Rafiq yaxınlaşıb, deyib ki, Rafiq gedək, yaxşı royal var. Yamaha vaxtı biraz tez-tez olan şeylər deyir ki, yaxşı alət düşəydi. Gedək biraz, götür aləti, gedək biraz, konsertdən qabaq biraz ifa eləyək özümüz üçün. Yəni, biraz. Elə oldu ki, Rəşid də o gün tez gəldi konsertə. Elə oldu ki, Rəşiddən bir şey axırda gələndi, amma elə oldu ki, o gün tez gəlmişdi. Gəldi, gördü ki, biz o da ifa eləyik, başladı qışqırmağa, hisslənməyə. Düşdü mənim üstümə. Niyə? Deyir ki, cazınız belə olsun, nə edirsiniz, nə? Amma özü əslində həyatında, öz həyatında, özü cazdan başlamışdı Rəşidin əvvəli cazdan. Amma o caz biraz fərqli caz idi da, yəni onu demək. Amma mən qısqanırdı, yəni bilirdi ki, nə varsa cazda var, yəni kökdür. Cazı bilən bütün janrlarda özünü rahat hiss edir. Musiqi janrı. Yəni bu siz də musiqiçisiniz, niyə qısqanırdı ki, yəni sizin cazla məşğul olmaq? Rafiq də o suala cavab verə bilmir. Deyir ki, qısqanırdı. Mən də hirsləndim, yaxşı yadımda deyirəm, Rafiq, mən qayıdıram Bakıya. Mən qalan da öyləm. Mən ağzına deyir ki, səndə də raspivasiya eləyir, Rafiq deyir o. Deyir, o səndə raspivasiya eləyir. Mən necə olaydı ki, inanmırsan, gəl bax. Qapını açdı, o da oturub notaları götürür, oxuyur. Deyir, görürsən, sən hirslənirsən, amma o səndə raspivasiya eləyir. Götürür onu. Belə zarafat kimi belə şeylər baş verirdi. Amma mən bildiyimə qədər, yəni Rəşid Beybudovun yəni musiqi savadı yox idi. Yəni caz musiqisini o dərəcə dərindən anlayırdı deyə bilmək. Bəli, klassik musiqini anlayırdı, akademik musiqini şey edirdi. Və bəzən deyirlər ki, doğrudan da bəlkə də Rəşid Beybudovun kollektivi olmasaydı, yəni onun təsiri olmasa, Rafiq Babayev daha çox cazlı bir şeylər eləyərdi, geniş şeylər eləyərdi. Necə fikirləşirsiniz? Rəşid cazı qəbul dahisində öz beynində, öz hissiyyatında cazı qəbul edir. Yox, yəni vaxt da gedirdi də. Yəni mən onu demək istəyirəm ki, yəni Rəşid Beybudovun kollektivində vaxt da gedirdi Rafiq. Nəysə bir məqamlarla elə bir kriteri olub ki, bilmirəm, çətin demək, yəni fikir də onu düz... Nəysə elə bir şey olub ki, o caza görə çox qısqanc olub. O iyi idi, yəni o illərdə. Amma özü cazı qəbul eləyirdi. Başı tutur ki, cazda, özü də deyib ki, bu onun sözləridir ki, cazı bilən, caz musiqisini bilən bütün musiqi janrlarda, yenə təkrarlayıram, özünü rahat hiss eləyir. Yəni bu fundament kimi bir şeydir caz. Amma çox maraqlıdır ki, Rafiq Babayev, təsəvvürün ki, 3 əsas musiqi ki lazımdır. Yəni onların hamısı, yəni bu caz idi, akademik musiqi və eyni zamanda bizim milli musiqimizi bilirdi. Məsələn, mən Müslüm Maqamayevin xatirələrində oxuyuram ki, o deyir ki, məsələn, məni təcrübələndirən o idi ki, yeganə musiqi şey idi ki, yəni 3 musiqinin üçündə ideal bilirdi. Yəni Rafiq Babayev Asaf Zeynalını bitirir, o dövrdə texnikum, ardınca konservatoriyaya daxil olur, oranı da bitirir və artıq klassik təbii ki, klassik akademik musiqini gözlə bilirdi. Yəni gene də həmin fikirdir ki, amma meyli, ürəyi, yəni canı caza idi. Özüm demişdi ki, bir vaxtı qastrolda olanda deyir ki, Rauf, cazı birini sevərmi, cavan uşaq idim, cava işlərində mən deyir, türklərin bizdə yandı ki, bu nə musiqidir belə. O vaxtı gene necə dedi, qluşit edirdilər.
Ulus Kanavarı səsi qoymurlar ki, informasiya gəlsin. Jazz Time verilişi var idi, Amerikanın səsi verilişində. Bəli, Amerikanın səsi radiosunda çox gizlincə bildiyimə görə qulaq asırdınız. Bəli, onu eşidəndən sonra mən öz seçimimi eləmişdim. Belə bir fikir olur. Qərar vermişdi ki, artıq bu işlə məşğul olacaq. Hissiyatı bunu, belə bir fikirə bunu iddia edib ki, bu caza görə deyir, cazı hissiyatı başqa şeydir. Və cazı bilən gənə təkrar, yəni niyə görə klasikada, həmi milli musikada, milli musikaya o caz qarmoniyalarını, yəni ondan da öncə Tofiq Quliyev, Tofiq Quliyevlə çox dost idilər, yəqin bilirdiniz bunu. Bəli, bəli, mən onu... Evlərində də, mən olanda da Tofiq Quliyev də tez-tez gəlirdi Rafiq ilə, Rafiq gedirdi onlara. Yəni Tofiqlə də ki, sıx əlaqası var. Tofiq də ki, Azərbaycanda cazı başlayanlardan, yəni bir nömrələrdən biri idi. Rauf Qacır idi, Tofiq Quliyev idi. Yəni bunlar Niyazinin adını çəkmək olar əlbəttə ki, şübhəsiz. Yəni Rafiq Babayev ümumiyyətlə məsələn necə bu yaradıcı proses mənə maraqlıdır. Məsələn gəlirdiniz işə, tutaq ki, hər hansı bir filmin sifarişi var. Deyirlər ki, məsələn Rafiq Babayev qoyurdu sizin qabağınıza məsələn harmoniyanı və ya da əsəri, deyirdi ki, bunu çalmaq lazımdır. Yoxsa necə baş verirdi? Onun mənə maraqlıdır. Bax o proses mənim yəni musiqiçi olduğum üçün də mənə maraqlıdır ki, o necə davranırdı musiqiçilərlə, necə bu proses gedirdi. Belə şey baş verirdi ki, notaları qabağımıza qoyurdu. Amma özü narazı idi ona. Niyə? Dedi ki, hala bu nədir, hala bu nə eləyiblər bunlar, nə yazıblar? Bu bəstəkarın yazdığı orta. Deməyim dəqiq olmalı. Adları deməyək o heç kəhər lazım deyil, yəni sağ olanlara hamısına Allah ömür versin. Belə idi ki, bu insan sa-avtorstva belə bir söhbət var. Həm müəlliflik. Bütün temalar, kompozisiyalar bunun əlinə düşəndə elə sıx öz musikçilərimizlə bərabər deyək, bu özü onun üstündə işləyib ondan sonra onu gündəmə verirdi. Yəni bizim qabağımızın notaları onda çox yaraq deyirəm. Bax, napravo mənə aiddir. Bax, burada görsən risunuq var. Bu risunuqusunda qarmoniya var, o qarmoniyanı işləyirsən. Amma öz elementlərini də abavirət edirsən. Yəni, hərəniz bir musikişisiniz. Yəni, həmişə belə şeydir ki, deyirdi ki,
caz musikçi özü elə bəstəkardır. Yəni müdaxilə eləyirdi mi? Məsələn, deyirdi ki, bu frazanı çıxart, yəni başqa bir fraza qoy. Belə şeylər var idi mi? Caz musiqi özü belə azadlıqdır. Mən bunu jurnallarda da yazıblar, informasiya vermişəm ki, yəni klassikada düzgünlük, təmizlik, milli musiqada hissiyat, cazdakı demokratiya. Yəni hamısı bir yerdə üstünə gəlir demokratiya. Demokratiya. Tamam. Kimlərə məsləhət görürdü qulaq asmağa? Məsələn, özü kimləri çox sevirdi qulaq asmağa? Kimlərdən bəhrələnirdi? Bill Evans'dan tutmuş, belə deyək, əvvəl yəni müasir cazın minorasını görən Thelonious Monk'dan. Necə Coltrane dedi ki, deyir, arxitektor cazı. Özə bəzi musikilərə onda adam dedi ki, görürsünüz mən deyəndə ki, bu musiki gələcək, siz mənə inanmırdınız. Yəni hissiyat var idi, Rafidə bir hissiyat var idi ki, bütün janrlardan elementləri götürür özündə kaş eləyib yenə də onu tamamilə doğrudur. Məsələn, mən bilirəm ki, məşhur bir operetta var, Rauf Hacıyevin bəstələdiyi. Kuba, mənim sevim, Kuba My Love. Bu, haradasa 60-cı illərdə səhv etmirəmsə yazılan bir operetta idi və orada sırf ənənəvi caz üslubunda Rauf Hacıyevin yəni, kompozisiyaları var və siz dediniz o həm müəlliflik söhbəti. Yəni, yəqin ki, Rafiq Babayevin, o, yəni Rauf Hacıyev bilirdi ki, mən onu etibar edir. Tamamilə. Yəni, Rauf Hacıyev, yəni Rafiq Babayev. Rauf Hacıyevin, Rafiq Babayev, Tofiq Uliyev, bunlar çox sıx əlaqədə idilər. Yəni, bir-birinin fikirlərindən çox qiymətlənirdilər. Bəhrələnirdilər, əlbəttə ki. Yəni o işləmələrdə ki, o elə məqamlar var ki, orada Rafiq Babayev elə eləyib ki, sanki elə bilirsən ki, həqiqətən də Amerika cazının bir nümunəsidir. Məsələn, onun başlanğıcında olan blues kompozisiyaları. Və sonradan artıq 70-ci illər, 80-ci illərdəki, məsələn, Cəmil müəllim də Allah can sağlığı versin. Bugün gəlməli idi bizim studiyamıza. Yəni bir qədər nasılsa ona Tofiq əli. Bu uşaqlardır ki, bir yerdə biz çalışırdıq, işləyirdik. Çoxlu gastrollərdə olmuşuq. Yəni bir-birimizi İstəyirik, bəyənirik. Təbii. Hər zaman mən Caz Mərkəzində onlarla söhbət edərkən sizi də, sizin haqqınızda və ümumiyyətlə Rafiq Babayev biz istəyirsiniz anlara. Yəni demək istəyirəm ki, artıq növbəti mərhələdəki Miles Davis'in açdığı o yollar ki, var ki, caz, modal caz və ardınca gedən caz-rock elementləri, bunlar hamısı Rafiq Babayevin də stillərinə təsir edir. Məsələn, Mr. Miles adlanan bir kompozisiyalar var. Yəni gəlmiş gün siz də orada. Bu günləri Gennady Stepanishevlə biz onunla danışanda Cəmil Əmirov Facebook səhifəsində ona bir həmin o Mr. Miles'dan video qoyub və orada baxdım, gördüm orada Gennady Stepanishevlə gəlmişəm. Yəni artıq o stillər get-gedə inkişaf etməkdədir və Rafiq Babayev bundan geri qalmırdı. Thank you.
müəllim, siz hansı belə qastrollardan bir maraqlı bir məqamları danışa bilərsiniz? Rafiq müəllim, mən istəyirəm bir qədər hələ onun vəfatını bir qədər çaxdırağa, axırda onun haqqında danışarsınız. Yəni, çox olmuşsunuz da biləm qastrollarda, onun yumor hissinə aid olan bir məqamlarını nə edir? Hər tərəfli idi. Yəni, onun dahili ondan ibarət idi ki, bu hər şeyi, hər şeydə bir bilmiş kimi, bir yol göstərən kimi olub, yəni həyatda da belə, necə musiqidə, necə belə insan kimi. Yəni, qastrollarda çox qastrollardır, necə dediniz, çox yerdə bir yerdə olmuşuq. Çox şeylər baş verib, elə şeylər var ki, onu demək olub. Efirlik olan şeyləri deyin, çünki efirlik olmayan şeyləri de deyərsiniz, sonra mənə deyərsiniz. Yəni, ancaq yalnız mənə, başqa efirə yox. Yaxşı, Rauf müəllim. Onda mən belə başlamışdım ki, Rauf müəllimin rejissorlarından, çünki yəni çox hadisələr olub. Əsas etibarilə olan hadisələr efirli olmadığı üçün onları danışmaq istəmirəm. Onda təklif edirəm mənə. Çox səmimi idi. Yəni doğmaq insandır. Bizə elə şeylər olub ki, onu yəni burada pis mənası olmayan məsələlərdə, amma efirlikdir. Yox da yəni bu indi şəxsi məqamlar ola bilər yəni. Dedik bir ona ki, bu insan təbii. Doğrudan öz aralarınızda olan təkrar olunmaz bir insan idi. Yəni. Mənə maraqlıdır, yəni bilirəm ki, Rafiq Babayev və ikinci bir dünha Vaqif Mustafazadə. Bilirəm ki, tanış olublar və hətta dostluq idilər. Əlbəttə, Rafiqlə Vaqif çox yaxın olublar. Yəni, çoxsu vaxtı Rafiq Vaqifə, Vaqif Rafiqlə çox sıx əlaqədə musiqi formasında yəni qoluşmaqları olub. Yəni, bu tamamilə belədir. Hətta bir proyekt eləmək istəyiblər. Bir vaxtda olub ki, yadındadır, indi yadıma düşür ki, elə dedin. Mahnı teatrında, köhnə mahnı teatrında. Rafiq həmişə bizlə görüşəndə təzə bizi biraz tez işdən qabaq məşqə çağırırdı. Saat 1-də Rəşid gəlirdi, 11 üçün biz yığılırdıq. Və başlayırdıq nədən? Bluzdan. Rauf deyirdi ki, bluzun muzikant gərək o səhər duran adam zaryatka eləyir. Elə şeydir, bluzu bir saat gərək oturaq bluz çalır ki, sonradan o kompozisiyalara müraciət edəndə bilək nədir? Yəni musiqiçi özünü tam rahat hiss eləsin. Arada bir ilə Mamiyyətdə də Vaqif gəlmişdi. Uzun qara plaşda indi gəlmiş olmasın, əlbəttə ki, ürəyimizdədir, yadımızdadır, amma da gəlmişdi uzun qara plaşda, dayanmışdı, qulağı asırdı və sonra Rafiqə deyir ki, sizlə mən zapis eləmək istəyirəm. Deyir, nə olub, Hancock'la Çikari deyir, duet iki dənə rayal ifa ediblər, biz onu bacarmarıq. Yəni bu Vaqifdə elə bir hissiyat var demiş, irəli, qabaq və birinci. Birinci olmaq. Belə bir fikir oldu ki, gedirəm Özbəkistanda qastrolüm var. Ondan qayıdandan sonra Gürcistanda, Tbilisdə, Melodiyanın onda filialı Gürcistanda idi. Deyir ki, orada mənim dostlarım var, gedib orada biz bunu yazmaq sizin muzikçilərlə. Və söhbət də getdi ki, demək belə şəhətində özündən, deyir ki, o bas çalan kimdir sizdə, o cavan? Rafiq də buna demişdi ki, görürsünüz, axtaran tapar deyir. Mən tapmışam, Azərbaycanda gənclər gəlirlər, yəni var elə gəlir. Çox gözəl, o zaman o Tamaz Quraşvili ilə işləyirdi və yəqin ki, axtarışda Azərbaycan. Tamazın da çox yaxın nüfusiyyətimiz var, Lindiyə kimi düzdür, biraz xəstədir, işitmişəm. Və Vaqif Mustafazadə haqqında verilişdə bizə canlı telefonla Gürcistandan qoşuldu. Bəli, bəli, biz Bakıya gəlində mənə də telefon açıyor. Bəli, çox səmimi insandır. Mən Gürcistana biz festivala gedəndə yaxşı yadımdadır. Rafiqə dedi ki, onlar Rauf mənlə yaşasın. Elə mi? O da Nikolodzi 5-də indiyə kimi yadımdadır onun adresi. O filarmoni vardı, harada bizim çıxışımız vardı. İki gün mənə evimdə saxladı da, o Gürcü şaxırı içməkdən birləri olmuşdur. Özünə əlmə boynuzu verirdilər, qonaqlardır ki, da adına axıra kimi. Azərbaycandan bir musiqiçi gəlib, mənim çox istədiyim Rauf adında. Onlar da qarşılayırlar. Gürcülərdə də ki, o xaravoy kapella var orada, yoxdur ki onlarda. Yadında da o gül bir də mən vermişdə, 3 litrlik buynuzu vermişlərimə.
Onu ne kadar, necə içəsən onu? Evet. Deyirəm, tamam, hara qoyun bunu? Deyir, onu axıra kimi içməlisən. Burada qaydadır, içməlidir, bıraxan yox. Aydın. Rabim Ərim, bilirəm ki, adətən sizinlə səmimi söhbətlərimizdə hər zaman deyirsiniz ki, Rafiq Babayevi tez-tez yuxuda görürsünüz. Tez-tez sanki o sizinlə söhbətlər eləyir. Və bilmirəm, bəlkə də bu şəxsi məqamdır. Deyə bilərsiniz ya, deməyə bilərsiniz. Yəni, nələr deyir sizə? Deyirəm, yəqin ki, axırıncı zəngi mən Moskvada oldum, Moskva şəhərində idim, orada çalışırdım. Azərbaycanda 55-ci vaxt deyildim da musiqi üçün. Buradan da gedəndə yadımdadır Rafiq, mən yaxınlaşdım Rafiq, mən getməliyəm. Deyir ki, sən bizi atırsan, niyə məni belə niyə olmalıdır? Ən belə vacib vaxtı, çətin vaxtı biz bilmizə yardım olun, mən o Rafiq, mən bacarmıram. Mən dötdüm, nəyəsə elə oldu, başqa söhbətdə yəqin. Elə oldu ki, Moskva şəhərində olmalı oldum. Oradan da Rafiqlə əlaqə saxlayırdım, yəni zəng eləyirdim, o da olurdu zəng eləyirdim, yəni əlaqə var idi bizdə. Mənə də deyirdi ki, Rafiq, sən Bakıya qayıdacaqsan, mən mütləq qayıdacaqam. Deyir, yox, buradan Moskvaya gedən qayıtmır. Mənim xeyir, mən yurdum Bakıdır, atam, anam Bakıdadır. Ona görə Bakı görə darıxıram, amma müddət gələcək, mən Bakıya qayıdacaqam. Deyirdi, axırıncı söhbətimiz də yadıma düşür. Yaxşı yadımdadır, rəhmətə getməmişdən, yenə də qəni-qəni rəhmət olsun buna. Yadıma düşdü ki, mənə dedi ki, əşib, burada narahatam, narazılıq, nəsə hiss elədim elə bil. Deyir ki, biz onsuz da bir yerdə işləyəcəyik, yəni mən biraz başa düşmədim, necə belə işləyəcəyik, yəni işləyəcəyik əlbəttə. Dedi, yox, elə bil bu adamda hissiyat var, elə bil nəsə ürəyinə. Ondan sonra mən də çox, özə yoldaşım da mənim Moskvada dedi ki, Rauf, telefon sevib bir tər oldunsan. Mən Rafiqin söhbəti xoşuma gəlmədi. Nəyəsə, başım çıxır, nə baş verir? Bir həftə üstündən keçmədi, zəng aldım ki, adam yoxdur. İnana bilmədim. Göylərə baxdım, deyim, ola bilməz ki, Rafiq kimi insan olmaya. Bu, böyük itkidir. Demək, necə baş verdi? Siz onu da dediniz ki, qızının yoldaşı ilə... Maşını xoda düşmədi, bir sözlə. Mən bunu qaldırdım bu məsələdə. Qızının yoldaşından da danışdım, Mustafa adında bir insan. O da caza çox meyilli idi, çox istəyirdi, yəni sevirdi caz musiqisini. Həmin gün işə gedərkən maşın xoda düşmədi. Və bu gedib də metroya gedib. Və Mustafa dedi ki, gedək əyaqla, gedək metroya. Gənclikdən də bir astanovka yolu idi. Biz yaşadığımız yerdən. Gediblər, metronun yanında da dayanıblar. Bir 20-25 dəqiqədə söhbət ediblər. Sonra Mustafa deyir ki, Rauf, qəmli söhbətlər gedirdi. Nəsə deyirdi ki, nə bilim, nə belədir, belə döyülü, bu niyə belə olmalı idi, nə isə belə söhbət olanda vaxta baxdı, dedi ki, mən gedim, sən qayıt evə, nəsə götür evə, qeyd, mən evə. Mustafa dedi ki, mən ötürüm səni ora, gedək, mən də səndən düşüm aşağı. Bu bir söz işlətdi, bayan deyil, lap adam bir tər oldu ki, sən ora lazım deyil. Deyil, sən ora getməliyəm, mən ora getməliyəm, sən ora getməli görürsən. Ondan sonra mən bunu söyləyəndə ağlaya-ağlaya, mən Moskvadan qayıdanda görüşdük, mən istəyirdim bilmək nə baş verib, niyə detallə öyrənmək istəyirdim nə baş verib. Budur ki, Rauf, inanırsan, bir hissiyamın gözümlə elə bir axın səfəri yola saldım. Düşdü metroya, bir neçə müddətdən sonra bildik ki, axtardıq, tapamadı, bildik ki, bu... Metro partlayıb, terror hadisəsi baş verir. Hə, olub, bu da elə həmin o vaqonda. Rafiq Babayev də bax, elə ki, qismət kimi, talih kimi ki, necə deyirsiniz. O 20 dəqiqə o söhbət olmasaydı, bəlkə də o getsəydi həmin məqam, işə gedib çatacaqdı. Necə ona başa, maşın xoda düşsəydi, bəlkə də başqa cür olmalı. Yəni, təsəvvürün, qismətə siz baxın ki, maşın xoda düşmədi. Talih, talih. Sonra gəl, inanma ki, hər insanın öz talihi var. Amma o gələndə çatışmır bizə. Çaylar dönüb dəniz olur, səhər axşam axar. Adam əsil adam olur, görə-görə baxamaqar. Hər şeyin qanı var, əvvəl var, sonu var. Heçdən heçnə qurulmur, heçdən heçnə alınmır, heç bölünmür.
Rafiq Babayev var, yad elədik. Onun haqqında ürək çox danışdı. Çox danışmaq olar. Əlbəttə görün neçə il işləmisiniz, nə qədər xatirələriniz var. Doğrudan da yəqin mələk idi, gəldi bizim dünyamıza, bizə nəsə açdı, işıq verdi bizə. Yol göstərdi, sonra getdi başqa. Sizin çox gözəl bənzətməniz var, verilişin əvvəlində də dediniz elə. Həmişə bu mələk idi. Rafiq Babayev mələk idi. Doğrudan mələk idi. Gəldi, getdi. Bunu mən neçə il bundan qabaq dedim. Birinci sözümdə oldu ki, bu insan mən yox olmayanda göylərə baxdım. Dedim, ay Allah, hardasan sən, Rafiq, hardasan? Allah rəhmət eləsin ona. Allah sizə can sağlığı versin. Bütün hamıya, bütün Azərbaycan millətimizə, bütün insanlara. Yaşayan, yaradan Rafiq Babayev olmalı, sənətini daşıyın. Və bugün yaxşı ki siz varsınız, biz onu yada salırıq. Hamınızı təşəkkür edirəm, hamınızı. Bütün millətə. Xatirələri bölüşürük. Hörmətli tamaşaçılar, Jazz Time verilişində bu dəfə mən Tofiq Həsənsoyun qonağı bas gitaraçı. Uzun müddət Rafiq Babayevin ansamblində fəaliyyəti ilə seçilən və eyni zamanda mahnı teatrındakı fəaliyyəti ilə seçilən bas gitaraçı Rauf Sultanovla olan ünsiyyətimizi izlədiniz. Və demək istərdim ki, Rauf Sultanov Rafiq Babayevlə uzun müddət işləyib və mənə nə gəlir ki, bugün onun haqqında olan xatirələri, onun haqqında olan sözləri və ümumilikdə Azərbaycan caz mühiti ilə bağlı dedikləri caz sevərlər üçün maraqlı ola bildi. Bugünlük bu qədər. Hər kəsə uğurlu caz məqamları arz edirik. Hələlik.